Salam əziz izləyicilər. İndi sizə kimya test toplusunda dolmuş karbon turşuları testlərinin izahını verəcəm. 105-ci sualdan davam edək. 9,2 gram etil spirtindən alınmış sirkə turşusu 188 ml suda həll olunmuşdur. Alınan məhulda sirkə turşusunun kütlə payını faizlə müəyyən edin. Əvvəlcə reaksiyanı yazıraq. Deməli, burada etil spirtindən birbaşa sirkə turşusu alınmır. Yəni, əvvəlcə etil spirti oksidləşir, aldehid, sirkə aldehid alınır. Aldehid oksidləşir, sirkə turşusu alınır. Amma biz bunu birbaşa qısa tənliklə yaza bilərik. 2C2H5OH alınır. Belə sirkə turşusu CH3COOH. Əsas odur, karbonların sayı bərabərdir. 2 karbon, 2 karbon. 2 karbonlu spirtdən 2 karbonlu aldehid, sirkə aldehid alınır. Ondan da 2 karbonlu sirkə turşusu alınır. 9,2 gram etil spirtindən. Spirtin üzərinə yazırıq 9,2. Özünün isk molekul kütləsi 46-dır. Və bizdən alınan məhulu kütlə payını soruşursa, biz burada həll olan maddəmiz sirkə turşusudur. Üzərinə elə MX yazıram. Yəni həll olan maddə. Altdan da özünün kütləsi 60. Buradan MX bərabərdir. 0,2, yəni tənasübdür də 0,2 dəfə artıqsa 60-ı da 0,2 vuranda eləyəcək 12. Deməli, 12 gram həll olan maddə var. Və bizə 188 ml suda deyir. Yəni, M su da 188 ml. İndi amiqa bərabərdir. Sürətdə həll olan maddə, yəni 12. Məxrəzdə də MX M suyun cəmi, məhulun cəmi. 12 ilə 188-in cəmi, yəni 200. Vurulsun 100. 100%. Sıfıra gedəcək. 12 ilə 2 bölündə eləyəcək 6. Cavab olacaq 6. Y variantı. 106-cı sualda məsələdir. Deyir, 0,5 mol butanın katalitik oksidləşməsindən alınmış sirkə turşusu 144 ml suda həll edilmişdir. Alınan məhulda sirkə turşusunun kütlə payını faizlə müəyyən edin. Butanın katalitik oksidləşmə reaksiyasını yazaq. Butan, yəni C4H10 üzərinə O2 gələndə buradan alınır sirkə turşusu CH3COOH. Bir də H2O. Sirkə turşusunu 2 yazırıq, düzəlir. Deməli, 0,5 mol butanı. 0,5 mol. Özü də 1 mol. Alınan sirkə turşusunu suda həll ediblərdir. Alınan sirkə turşusu həll olan maddədir. Üzərinə MX yazıram. Altdan özü MR 60-dır. 2-yə də vuranda 120. Buradan da MX bərabərdir. 0,5-i 120-yə vurub böləndə 1-ə. Bu da eləyəcək 6. Həll olan maddə 6-dır. Və bizə deyir ki, 144 ml suda həll edilmişdir. Yəni, M su da bərabərdir 144-də. Buradan da amiqa bərabərdir sürətdə həll olan maddə 6. Məxrəzdə məhul, hər ikisinin cəmi. Bu da eləyir 150. Rusun 100%. Bu da eləyəcək, deməli, 650 böləndə 4. Deməli, 4% eləyəcək. 106-cı sualı cavab olacaq B variantı. 107-ci sualda deyir, 14,18 gram bir əsaslı doymuş karbon turşusunun artıq miqdarda götürülmüş natrium hidrokarbonat ilə reaksiyasından 4,48 litr karbon dioksid ayrılmışsa turşunun formulu müəyyən edin. Deməli, karbon turşusunun natrium hidrokarbonatla reaksiyasını yazmaq üçün biz burada karbon turşusunun ümumi formulunu yazmalıyıq. Yəni, CnH2n+1COOH. Üzərinə gələk natrium hidrokarbonat. Natrium HCO3. Buradan deməli alınacaq karbonat turşusu, karbon turşusu, buradan karbonat turşusunu çıxaracaq. Yəni natriumdan duz alınır, alınır buradan CnH2n+1COO. Natrium plus karbonat turşusu da çıxanda ayrılanda CO2 və H2O şəklində ayrılır da. Biz bunu bilirik ki, deməli burada bu karbon turşusu karbonat turşusunu çıxarır. Karbon turşusu da davamsızdır. Ayrılanda CO2 və H2O şəklində ayrılır. Burada əmsala ehtiyac yoxdur. Deməli biz burada yazıbdır bir 14,8 gram bir əsaslı karbon turşusu. Üzərinə yazırıq 14,8. Altdan da özünün nisbi molekul kütləsi. Yəni 14-in plus 40, 44, ikisi də bu 46. İndi burada ayrılan deyir,
4,48 litr karbondioksid alınmış CO2 üçüncüsünde 4,48 özü de 23,4. Tənasib kimi altta yazaq ki birden yani belə başa düşməsiz. Deməli 14,8-ə yani 4,48 isə 14N plus 46-ya da 22,4. Deməli buradan 14N plus 46 bərabərdir. 14,8-i vururuq 22,4-ə bölürük 4,48-ə. Deməli 14,8 vurulsun 22,4 bölünsün 4,48. Deməli bunların vergüllərin ona vursaq bu olacaq 44,8. Sonra ixtisara gedənə burada 2 qalacaq. 148-dir ki, bunda 74. Hə, deməli 14N üstəgəl 46 74-ə bərabərdirsə 14N də bərabərdir 28-ə. N də bərabərdir 2-yə. N də 2-yə bərabərdirsə bizdən nəyi soruşur? Karbon turşusunun ümumi formulunu soruşur. Bu burada yerinə qoyuruq, N-in yerinə 2 qoyuruq. Olacaq C2H5COOH. Deməli alınan turşu CH5COH, yəni A variantı. Keçək 108-ci suala. 108-ci sualda yenə həmin reaksiyadır. Yenə 15 qram karbon turşusu natrium hidrokarbonatla reaksiyasının 5,6 litr karbon dioksid alınır. Bu dəfə reaksiyasız, yəni biraz qısa şəkildə yazaq. Bu dəfə verib 14,8-in yerinə 15 verib. Tənasib belə olacaq. Bunun yerinə 15, 15-ə. Həcmdə nə qədər ayrılıb? 5,6. 15-ə 5,6-dırsə, özü də 14N plus 46-ya da 22,4. 14N plus 46 bərabərdir. 4 dəfə artıq da 4-də vuranda 22,4 edir. 15-i 4-də vuranda 60. 60. 14N bərabərdir. 60-dan 46-nı çıxanda 14. N də bərabərdir 1-ə. N 1-dirsə olacaq CH3COOH. Bu turşu olacaq. Deməli, bunda adın soruşur bizdən. Adı da olacaq etan turşusu. 2 karbon varsa bu etan turşusudur. Etan turşusu, yəni D variantı. Belə. Bunun nömrəsi deməli 108-ci sual. Keçək 109-cu suala. 3 mol glukozanın spirtə qızdırmasından alınmış etil spirtin katalitik oksidləşməsindən neçə qram seçiyyə turşusu almaq olar? Hə, deməli, əvvəlcə glukozanın spirtə qızdırmasına glukoza C6H12O6 qızdırır spirtə C2H5OH alınır. Bir də karbon qazı. Əmsallaşdıranda bura 1-2, bura 1-2 yazırıq. Deyir 3 mol glukozanın. Glukozanın üzərinə yazıram 3 mol, özü də 1 mol. Alınmış etil spirtinin. Spirti də moldan tapıram. X, özü də 2 mol. Buradan X bərabərdir. 3 vurulsun, 2 bölünsün 1, yəni 6 mol. 6 mol spirt alındı. C2H5OH. Hə, indi bizə deyir ki, alınmış etil spirtin katalitik oksidləşməsindən neçə qram seçkə tursan var. Bayaqşı kimi qısa tənli CH5OH-dan alınır. Seçkiyyat turşusu CH3COOH dediğim gibi məsas oldu karbonların sayı beraber olsun. 2 karbon buradadır, 2 karbon burada. Tapdığımız 6 molu yazırıq spirtin üzerine. Özü də 1 mol. Neçə qram seçkiyyat turşusudur? X. Özün də emeri 60'dır. 6'ın da vuranda 60'a X beraber olacaq 360 qrama. 360 qram deməli seçkiyyat turşusu alınlar. 109-cu sualı cevab olacaq Y variantı. Biz 10-cu suala baxaq. Deyir sirkə və qarışqa turşuları üçün ümumi olan ifadələri göstərin. Gümüş yüzü reaksiyasına daxil olurlar. Bilirik ki, turşulardan bir dənə qarışqa turşusunun aldehid qrupu var. Ona görə təkcə qarışqa turşusu girir gümüş yüzü reaksiyasına. Sirkə turşusuna aid deyil. Doymuş bir əsaslı karbon turşulardır. Bəli, hər ikisinə aiddir. Natrium OH reaksiyaya daxil olurlar. Bəli, hər ikisi turşudur. Əsasına reaksiyaya girirlər. Yəni ümumi olan burada 2 və 3, yəni B variantıdır. 11-ci sual. Qarışqa turşusunu sirkə turşusuna fərqləndirən nədir? Suda yaxşı həll olması. Xeyr, hər ikisi suda yaxşı həll olur. Dissosiasiya dərəcəsi, bəli, artıq ayrı-ayrı turşu olduqlarına görə bunların dissosiasiya dərəcələri fərqli olacaq.
Bir de ki, gümüş yüzü reaksiyasının daxil olması bəli bundan da fərqlənir. Çünki dedik, aşka turşusu daxil olur, amma sirke turşusu yox. Doğru cevab olacaq 2 və 3, yəni Y variantı. 112-ci sual. Deməli, burada deyir, hansı maddələrin hidratlaşmasından alınan birləşmə misoaşı ilə reaksiya daxil olur. Hidratlaşmasından alınan birləşmə deyir. Yəni, özlərin demir misoaşı ilə daxil olub olmamalı. Yəni, hidratlaşma üzərinə su gələndən sonra. Birinci, deməli, alkendir. Alkin üzərinə biz su gələndə bilirik ki, buradan bir atomu spirt alacaq. Bir atomu spirtdə misoaşı ilə reaksiyaya girmir. İkinci, deməli, epoksiddir. Epoksidin üzərinə su gələndə etilen oksid. Yəni, alınan maddə, ikinci də alınan maddə. İkinci də alınan maddə etilen oksid. Yəni, CH2OH, CH2OH. Bu da iki atomlu spirtdir. Yəni, etilen glikoldur. Yəni, epoksidin oksidləşməsindən, hidratlaşmasına, yəni üzərinə su gələndə etilen glikol alınır. Bu da şimdi iki atomlu spirtdir. Misal, CH2-nə reaksiyaya girəcək. Çox atomlu spirtlər girəcək. Sonra üçüncü maddə sirke anhidridir. Sirke anhidridi bilirik ki, susuzdur da anhidrid sözü mənası. Üzərinə su gələndə kimi o sirke turşusu alınır. Deməli, misoaşı ilə çox atomlu spirt ikinci maddə, yəni ikincidən alınan maddə etilen glikola girəcək. Üçüncü də sirke turşusu alınır, sirke turşusu da girəcək. Düzdür, dedik turşulardan qarşıqa turşusu da oksidləşən gümüş ki, oynayan misoaşı ilə. Amma sirke turşusu özü də misoaşı ilə reaksiyaya girir. Yəni, yadınızda qalsın bəzi testlərdə. Yəni, bu kitabda bu reaksiya mən bilən dərslərdə yoxdur. Amma sirke turşusu, deməli, misoaşı ilə reaksiyaya daxil olur. Ona görə burada anlamadır. Sirke turşusu və daxil olacaq. Doğru cavab olacaq 2 və 3 Y variantı. 13-cü sual. Maddə XYZ ümumi formulu formullardan verib. Molekulun karbon atomlarının sayı da AAA. Karbonların sayı eyni olsun. Biri aldehid, biri karbon turşusu, biri də spirt olsun. Ondan sonra da onların atomların sayının artma sırasını deyir, göstərin. Deməli, belə eləyək də, eyni karbonlu bir dənə aldehid yazacağım. Bir dənə karbon turşusu, bir dənə spirt. Artıq bu burada yox. Ümumi formuldan aldehid. Axı, formulları belədir. CNH2NO aldehiddir. Yəni, bu formulan CNO2 karbon turşusudur. CNH2N plus 2O, bu da spirtdir. Yəni, məsəl üçün, C2H4O, bu oldu aldehid. C2H4O2, bu oldu karbon turşusu. C2, spirtdə də H6O, bu da spirtdir. 6, bu da 1, 7. Burada 7 atom var. 6, bu 8. 8, 1 de bu 9. Deməli, elə artma sırası demir. Elə aldehid, turşu, spirt. Bu ardıcılıqla XYZ cavab olacaq Y variantı. Elə bu ardıcılıqla artır. Deməli, 113-cü sual. Cavab olacaq Y variantı. Hə, indi 114-cü sualda isə atomların sayının azalma sırasını göstərin deyir. Azalma deyirsə, elə buradan bilə bilərik ki, deməli, spirt, sonra turşu, sonra aldehid. Bu ardıcılıqla azalır. Spirt, yəni ikiz. Sonra turşu, sonra z, yəni. Sonra da y. İkiz, z, y. Doğru cavab olacaq, 14-də də c variantı. 15-ci sualda nədir? Burada da deyir ki, x, y və z maddələrini müəyyən edin. X-in üstündə gümüş ion ammoniakda məhlum gəlib. Deməli, gümüş yüzü reaksiyasına girir ikiz. Buradan Z maddəsi alınır. Bir də Y-in üstündə qat sulfat gələndə yenə Z maddəsi alınır. Deməli, X burada aldehiddir. CHO. Və burada üstündə gümüş ion ilə reaksiya girəndə Z karbon turşusu alınır. HCOOH. Və deməli, hətta Y-in üstündə qat sulfat gəlində. Y-də burada HCOO natriumdur. Üzərinə qat sulfat gələndə alınır. HCOH ilə natrium HSO4. Yəni, Y-də yoğun gəldi. Hətta Z-in üstündə natrium gələndə Y. Z deməli, HCOH-dır. Onun üzərinə natrium gələndə həqiqətən HCOO natrium alınır. Bu da düzdür. Z-də misoaşı ilə girir. Bəli, HCOH misoaşı ilə reaksiyaya girir də. Aldehid qrup var, oksidləşir. Doğru cavab olacaq D variantı. Yəni, hamısı uyğun gəldi bu reaksiyada. Eyni qaydada 116. Onu yeri dəyişik. Y burada aldehiddir. X də burada onun qarşıqa turşusunun duzudur. Y aldehid, X də onun duzudur.
Set də bu hər ikisinin alınan qarışıqa turşusudur. Həm şeyləri yerinə qoyanda alınır. Demək 116-da olacaq cavab A variantı. 117-ci sualda deyir ki, alkin, alkin, bir də doymuş bir əsaslı karbon turşusu. Molekulunda karbon atomlarının sayı ABC, AB və C-nin hansı minimal qiymətlərində maddələr siniflər arası izomerliyi əmələ gətirir? Siniflər arası izomerliyi, biz bilirik ki, siniflər arası izomerliyi alkin siklo alkanla siniflər arası izomerliyi əmələ gətirir. Alkin alka deyənlə doymuş bir əsaslı karbon turşusu mürəkkəb efirlə. Alkin siklo alkanla gətirilən siklo alkanın da əngisi nümayəndəsi 3-cü karbondan başlayır. Yəni 3-dən. Onda A bərabər olacaq 3-ə. Yəni ən azı 3 karbon olsun ki, siklik qapalı birləşmə, yəni 3 bucaq əmələ gəlsin. Sonra alkin. Alkin də dedik alkadenlə siniflər arası izomerliyi əmələ gətirir. Alkadendə də minimum 3 karbon olmalıdır ki, 3 karbon arasında 2 dənə 2 qat rabitəni yerləşdirə bilək. Yəni 3 karbon B də bərabərdir 3-ə. Doymuş bir əsaslı karbon turşusu. Karbon turşusu da mürəkkəb efirləndir. Mürəkkəb efirdə də ən azı C, O, O. Burada da bir C radikalı CH yüzünə bilmə. Minimum, yəni ən azı burada da karbon olmalıdır. Bu H-la da başlaya bilər. Karbondan az, yəni H-la da başlaya bilər. Amma ən azı bu ikisi olmalıdır. Ona görə C də bərabərdir 2-yə. Hə, onda 3, 3, 2. 3, 3, 2. Doğru cavab olacaq Y variantı. 118-ci sualda da siklo alkan, alkaden, doymuş bir əsaslı karbon turşusu. Bunların deyil, yenə hansı minimal qiymətlərini maddələr siniflər arası izomerliyi əmələ gətirir. Elə siklo alkan düz alkinlə gətirsə, siklo alkanın özü ən azı 3 olmalıdır ki, alkinlə də 3 olsun. A olacaq 3, alkaden yenə elə 3 olur. Doymuş bir əsaslı karbon turşusu, elə dedik mürəkkəb efirləndə, orada da 2 dənə karbon olmalıdır. Onda 118-ci sualla cavab olacaq A variantı 3, 3, 2. 119-cu sualda deyir, doymuş bir əsaslı karbon turşularında oksigenin kütlə payından karbon atomlarının sayının asılı qrafikini müəyyən edir. Doymuş bir əsaslı karbon turşusunun formulu budur da CnH2NO2. Yəni karbon sayının artması, bu deyir oksigenin kütlə payının karbon atomu sayı. Karbon sayını isə nə qədər artsa da, yenə də içində 2 dənə oksigen olacaq. Yəni karbon artanda, ümumiyyətlə birləşmədə biri artırsa, digərlərin faizi düşəcək. Karbon artırsa, deməli, oksigen faizi azalacaq. Hidrogen də faizi azalacaq. Deməli, burada azalan qrafik, yəni Y variantı. Y variantı uyğun gəlir. Sonra 120-ci sualda nədirdir? Maddə XY. Gümüş cüzdü reaksiyası verilməsi, bir də aqregat halı. Deməli, X gümüş cüzdü reaksiyasına daxil olur aqregat halı qazda, Y də gümüş cüzdü reaksiyasına daxil olur, amma aqregat halı bərkdir. Deməli, burada gümüş cüzdü reaksiyasına daxil olan aldehidlərdir, ümumiyyətlə. Bir də karbon turşularında qarışqa turşusundurlardır. İndi həm də aqregat halı qaz olsun deyirsə, aldehidlərin ilk nümayəndəsi bir dənə qarışqa turşusu qaz halındadır. Ona görə biz burada HC qarışqa turşusu deyirəm, aldehidlərində, yəni qarışqa aldehidi, formal deyil, HCOH, bu da qaz halında olan. Yəni C-dir, D-dir, bu ikisi uyğun gəlir qaz olub gümüş yüzü reaksiyasına girən, bu da bərk olub gümüş yüzü reaksiyasına girəndə HCO, natrium, qarışqa turşusunun natrium duzu. Turşulardan da bilən qarışqa turşusudur və onun duzları da girir. Cavab olacaq D variantı. Eyni qaydada yenə gümüş yüzü reaksiyasına girən birinci bərk, sonra maye. Bərk deyirsə, gümüş yüzü reaksiyasına girən yenə HCO, natrium ola bilər. Maye deyirsə, gümüş yüzü reaksiyası, HCOH yox, bu qazdır. Bu dəfə HCOOH qarışqa turşusu. Turşusu mayedir, aldehidi qazdır, turşu mayedir. Və bunun duzu da bəkdir. Deməli, A variantı uyğun gələcək 121-ci sualda. 122-ci sualda da deyir, doymuş bir əsaslı karbon turşusudur, bir də alkindir. Molekulunda karbon atomlarının sayı deyir, eynidir. Molekulyar kütlələri birini veribdir, karbon turşusunu verib M. Alkin də biz onu M-dən ifadə etməliyik. Deməli, 122-ci sualda karbon turşusunun formulu CN, H2N, O2, bir də alkin. Alkin formulu da CN. H2N minus 2.
İndi MR hesablayaq. Burada eləyir 14N plus 32. Burada isə 14N minus 2. Deməli, biz bunu M-nə ifadə eləsək, M bərabərdir buna. M bərabərdir bu ifadə. Bunu da M-nə ifadə eləsək. Deməli, buradan 4-ün çıxsaq, 4-ün, 4 deyirəm, 34-ün çıxsaq, çıx 34 olsa bu. Nə alınar? Alınarımı 14-ün çıxılsın ki, bəli, 32 ilə mənfi 34, 32 ilə mənfi 34-ün cəmi, yəni mənfi edir də. Onda olacaq M çıxılsın 34, yəni X bərabər olacaq M çıxılsın 34-də. Yəni, doğru cavab olacaq Y variantı. 123-cü sualda da, birinci, 62-ni M verib, karbon turşusunu X verib. 62-ni karbon turşusundan ifadə eləyək. 62-n axı az olandı, karbon turşusu ondan 34 gram çoxdur. Onda 62-ni M-dirsə, o birisi karbon turşusu olacaq, M üstə gəl 34. Yəni, A variantı doğru olacaq. 124-cü sualda deyir ki, X və Y maddələrini müəyyən edin. Baxırıq ki, burada... RCOH aldehiddir. Aldehidin üstünə nə gəlsə spirt alınır. Əlbəttə ki, aldehid hidrogenləşəndə spirtə çevrilir. Hidrogenin reduksiyası olanda. Yəni X burada H2-dir. Spirtin üstünə nə gəlsək bu sadə efirin formu oldu. Sadə efir alınır. Spirt spirtlə qarşılıqlı təsirdə olanda ondan sadə efir alınır. Yəni bu da olacaq ROH. H2 ROH. Doğru cavab olacaq Y variantı. 125-ci sualda yenə aldehidin üstünə nə gəlsə spirt alınır. Əlbəttə ki, H2. Spirtin üstündən nə gəlsək, bu dəfə bu mürəkkəb efirin formuludur. Mürəkkəb efir alınır. Spirt karbon turşusundan reaksiyaya girəndə mürəkkəb efir alınır. Onda biz bir H2-dən sonra bu tərəfə də RCOOH karbon turşusu seçməliyik. Cavab olacaq bu dəfə D variantı. Yəni spirt spirtlə sadə efir əmələ gətirir, spirt karbon turşusu ilə mürəkkəb efir əmələ gətirir. 126-cı sualda deyir karbon turşuları. Yəni, burada verilən adlar ki var, yəni bu etan, metan, bunlar etan, metan getmir. Yəni, bu etan turşusu, metan turşusu o mənada verilir. Çünki, deyir, karbon turşular, X, Y, Z. Deməli, bunların daxil olduğu reaksiyalar X, H2 ilə birləşməyə girir, əvəz etməyə də girir, mübadiləyə də girir, miso H2 ilə oxşaşmaya girmir. H2 ilə birləşməyə girən, əvəz etməyə, mübadiləyə də girən bu deməli akril turşusu. Doymamış karbon turşusudur. Akril turşusu iki qat rabitəsi var onun. Ona görə H2 ilə birləşməyə də girir. Sonra deməli burada Y H2 ilə reaksiyaya girmir, amma əvəz etməyə girir, mübadiləyə girir, oksidləşməyə girir. Bu olacaq metan turşusu. Metan turşusu hansı turşudur? HCOOH, qarışqa turşusu. Qarışqa turşusu bilirik ki, hidrogenlə girmir, amma əvəz etməyə girir. Hidrogenlə birləşməyə girmir, əvəz etməyə girir, mübadiləyə girir. Miso-H2-nə reaksiyaya da girir. Qarışqa turşusunda aldehid qrupu var. Bir də sonuncu Z maddəsi burada etan turşusu, yəni sirkə turşusu ki, etan turşusu. Deməli, hidrogenlə daxil olmur, əvəz etməyə, birləşməyə girmir, əvəz etmə reaksiyasına girir, mübadilə reaksiyasına girir. Miso-H2-nin əslində reaksiyaya girir, amma oksidləşmə reaksiyasına girmir. Yəni, doğru cavab olacaq burada C variantı. 127-ci sualda da yenə hidrogenlə birləşməyə girir. Birləşməyə girən iki qat rabitəsi olan doymamış karbon turşusudur. Bayaq akril turşusuydu, indi metakril turşusudur hidrogenlə birləşməyə girən. Sonra əvəz etməyə, mübadiləyə girir, amma birləşməyə girmir. Bir də gümüş yon amoniakda məhulunu oksidləşməyə də girmir. Onda bu turşu olacaq bu dəfə. Deməli, asetat, sirkə turşusu. Sirkə turşusu girmir, axı gümüş yonla amoniakda məhuluna reaksiya. Amma Z girirsə, deməli, aldehid qrupu var Z-in. Olacaq formiat turşusu, yəni qarışqa turşusu. HCOH. Deməli, doğru cavab olacaq B variantı. 128-ci sualda bizə X, Y və Z xətlərini veribdir qrafikdə. Sen H2N plus 1 COH tərkibli karbon turşusunda hansı atomların sayının N-in qiymətini asılına əks etdirir? Oksigen görürük ki, indeksində N-də yoxdur. Yəni, oksigen N-dən asılı deyil. Asılı olmayan Z-ə aiddir oksigen. Sonra karbona
Bir verəndə, məsəl üçün, bir dənə karbon burada var, 2. Karbonu 2 verəndə, bir də burada var, 3. Yəni, hər bir rəqəm verəndə bir-bir artan, bir vahid, bir vahid. Məsələn, bir verəndə oldu 2, 2 verəndə oldu 3. Bu Y, yəni burada olacaq karbon. Amma, məsələn, hidrogenə bir verəndə olacaq 3, bu da bu 4. Məsəl üçün, bir verdi, oldu 4. 2 verəndə oldu 6. Bu da ki, hidrogen çox-çox artan. Bu da hidrogendir də, X ən çox artan. Demək, hidrogen, karbon, oksijen. Doğru cavab olacaq B variantı. 129-cu sualda deyir, X və Y maddələri misolaşı ilə təyin olunur. X mayı, Y isə qazdır. X və Y maddələri müəyyən edin. D variantına baxaq. Həm qarşıqa turşusu, həm də qarşıqa aldehidi. Qarşıqa turşusunda da aldehid qrupu var da. Ona 20 misolaşı ilə təyin olunur. Qarşıqa turşusu HCOH maya haldadır, amma Y, yəni HCOH isə qarşıqa aldehid isə aldehidlərin ilk nümayəndəsidir və qaz halındadır. Doğru cavab olacaq D variantı. 130-cu sualda deyir, karbon zəncirinin uzunluğunun artması ilə doymuş bir əsaslı karbon turşularının turşuluq xassəsi və suda həll olması necə dəyişir? Karbon zəncirinin uzunluğunun artması olur ki, yəni isim molekul kütləsi artır da, karbonların sayı artır. Onda turşuluq xassəsi azalacaq, çünki iki, yəni nümayəndə ki, vardır, qarşıqa turşusu. Ən qüvvətli odur. Və emir artdıqca hamısının turşuluq xassəsi azalır. Suda həll olma yenə azalır. Azalar, azalar, yəni Y variantı doğru olacaq. 131-ci sualda isə deyir ki, karbon zəncirinin uzunluğunun artması doymuş bir əsas karbon turşusu. Qaynama temperaturu suda həll olması necə dəyişir? Qaynama temperaturu artır hər birində. Emir artırsa qaynama temperaturu artır. Amma suda həll olma azalır. Artır, azalır ilə doğru cavab olacaq A variantı. 132-ci sualda HCOH qarşıqa turşusudur. MISOH ilə reaksiyaya girəndə alınır CO2, HCO, bir də MISCO. Hə, yəni, bunu burada qeyd eləyək də. Deməli, X maddəsi oldu 132-də. Alınan maddə CO2, HCO, MISCO. Yəni, X maddəsi oldu CO2. Y maddəsi natrium üstünə HCOH gələndə HCOO, natriumdan H2. Yəni, YHCOO, natrium. Belə açıq yazıram bunu. Sonra hətta natrium OH gələndə də HCOO natriumdan HCO. Yəni Z maddəsi də HCOO natriumdur. Və bizdən nəyi soruşur burada? Bizdən soruşur ki, hansı birləşmələrdə karbon atomu sp hibrid vəziyyətindədir? İndi CO2-ni nə dənə açıq şəkildə yazaq. CO2-nin açılışı da budur. Karbona 2 dənə pi rabitə birləşdiyinə görə olacaq sp. Bu karbona 1 dənə pi rabitə birləşib sp2-dir. Yenə 1 dənə pi rabitə birləşib sp2-dir. Bizdən sp-ni soruşduğuna görə x olan. Yəni, yalnız 1. 1-lə verim deyilə x. Yalnız x. C variantı. 132-ci sualda cavab olacaq C variantı. 133-cü sualda da yenə həmin maddələr alınır. Maddələr eyni. Bu dəfə də SP2-ni soruşur. SP2 olanda hansı olacaq? Y-dən Z olacaq. Yəni 133-də də Y və Z. Y və Z, yəni Y variantı doğru olacaq 133-cü sualda. Sonra 134-cü sualdır. Hansı halda maddələrin turşuluq xassələri doğru müqayisə edilir? Deməli, burada 3 karbondur. Yəni, 3 karbon, 3 karbondur. Birincidə halogen yoxdur. İkincidə bir dənə halogen var. Yəni, bir xlor var. Üçüncüdə 2 dənə xlor var. Biz bilirik ki, xlorsuz olan turşuluğu az olur. Xlor girdikcə və xlorun sayı artdıqca, hətta COH-a yaxınlaşdıqca, onda turşuluq qabiliyyəti artır. Deməli, belə müqayisə eləsək, hə, ən böyüyü 2 xlor olandır, yəni 3-dür. Sonra bir dənə xlor olan, yəni 2-dir. Ən kiçiyi də xlorsuz olan, yəni 1-dir. Cavab olacaq ilə A variantı. 135-ci sualda, deməli, məsələdir. 135. Praktik çıxım 50% olarsa 23 qram qarşıqa turşusu almaq üçün 23 qram alınıb, amma 50%-lə. Çıxım məsələlərində dedim ki, alınan, həmişə deyirəm bunu ki, yəni alınan məhsulu verilən qiyməti heç vaxt reaksiyanın üstündə qeyd etmirik. Çünki bu deyir 50%-lə 23-dür. Tənasib quraq 50%-lə 23 alınıbsa, biz reaksiyada həmişə 100% də reaksiyanın üstündə yazılan və yaxud oradan tapılan. Bəs 100%-ə nə qədərdir ki, x də bərabər olacaq 46-ya. Yəni, 2 mislidir də 46. İndi reaksiya tənliyini yazaq. Qarşıqa turşusundan
qarışqa turşusu almaq üçün metan. Hə, metanın qarışqa turşusunu alma reaksiyası. Metan CH4-də alınır. HCOOH. Ox seçmə reaksiyasından alınır. Elə qısa tənliyini yazır. Əsas odur karbon sayı bərabər olsun. Tapdığımız 46-nı qarışqa turşusunun üzərinə yazır. Amma bayaq verdiyi 23-nə yazsaq cavab səhv alınardı. Və 50%-nə 23-sə 100%-dən 46-dır. 46-dan yazdıq üstünə. Altdan da özünün içmə küçdəsi yenə 46-dır. Neçə litr metan lazımdır üstünə? 200. Özünün də həcmi bildik ki 1 moldur da. Yəni 22.4 litr. Buradan da elə x-i tapacağıq elə bərabər də axı bu da olacaq 22.4 litr metan alınacaq. 135-ci suala cavab olacaq D variantı. 136-cı sualda deyir, hansı reaksiyalarda X maddəsi turşudur? Alınan maddəyə baxaq, alınan maddə mürəkkəb efirdir. Mürəkkəb efir alınıbsa, spirt karbon turşusuna reaksiyaya girəndə mürəkkəb efir alınır. Yəni, X burada turşudur. Biri oldu birinci. Sonra, qatı sulfat burada sirkə turşusunun duzuna sirkə turşusunu çıxarır. Alınır CH3COOH, bir də natrimaşisodur. Yəni, X burada sirkə turşudur. Yəni, turşudur da. Bir də turşudur, ikinci də turşudur. Amma CH5OH ilə oksidləşmə reaksiyasına girir. Birli spirt oksidləşəndə aldehid alınır. X burada sirkə aldehididir. Hə, ona görə burada doğru cavab turşu deyirsə 1 və 2. Yəni B variantı doğru olacaq. 137-ci sualda da deməli yenə X maddəsi turşudur deyir. Birinci natrium OH-dır X maddəsi. Niyə? Bu reaksiya tənliyini qeyd edir buradan. 137. Verib də burada CH3COO natrium. Üstünə X yer. X maddəsi burada natrium OH-dır. Çünki buradan metandan natrium karbonat alınıb. CH4-lə natrium 2CO3. İndi göstərək bunu. Baxın. Deməli, bunlar birləşib alınıb. Natrium 2C, 3 dənə də o CO3. H-da CH3-ə birləşib alınıb CH4-dür. Yəni, bu burada turşu deyil. Natrium OH-dür 137-də birincini götürmürük. Sonra HCO natrium üstünə qaz sulfat. Yəni, qaz sulfat qarışqa turşusunu çıxaracaq. Olacaq HCOH, bir də natrium aşısıdır. X burada turşudur, ikinci də. İkincini götürürük, doğru cavab kimi. Sonra üçüncü də mürəkkəb efir alınıbsa, spirt karbon turşusuna reaksiya girəndə mürəkkəb efir alınır. Deməli, buradakı turşu da özü də sirkə turşusudur ki, sonunda, yəni CH3 qalıq var. Hə, yəni, 3 də doğrudur. Cavab olacaq 2 və 3. 137-ci sualda 2 və 3, yəni D variantı. 138-ci suala deyir, dolmuş bir əsaslı karbon turşuları, kütlələri AAA eynidir. Artıqlaması ilə götürmüş natrium ilə reaksiyasına alınan hidrogen həcmi V1, V2, V3 eyni kütlədə götürəndə, buna aid məsələləri çox işləmişik, eyni kütlədə götürəndə emirləri müqayisə eləsək, həmişə emiri az olandan, əgər eyni bərabər kütlədə götürürsə, emiri az olandan daha çox mol götürülür. Ondan da daha çox mol hidrogen, daha çox həcmli hidrogen ayrılır və yaxud nə bilim, daha çox həcmli eynəsə reaksiyaya girir. Yəni, belə deyil də, öz molu çoxdursa, reaksiya girdi, reaksiyadan alınan maddənin də molu çox olur. Onda bizə verib V1 böyükdür, V2 böyükdür, V3-dürsə, turşuların mollar küllərinin müqayisə edilir. Onda əksinə olacaq. Həcm, çox həcm ayrılanının. Mollar kütləsi ən az olacaq, ən az həcm ayrılan mollar kütləsi də çox olacaq. 1 böyükdür, 2 böyükdür, 3 deyil. İndi baxaq bura. 1 böyükdür, 2 böyükdür, 3 deyil. İndi 3 böyük, yəni Z böyükdür, Y böyükdür, X olacaq mollar kütlə. Z böyükdür, Y böyükdür, X. Əksinə yəni. Bu da Z böyükdür, Y böyükdür, X. Doğru cavab olacaq C variantı. 139-cu sualda deyir, bir əsaslı doymuş karbon turşusunun kalsium dozunun 63,2 qramında 16 qram kalsium varsa, turşunun formunu müəyyən edin. Hə, belə yazıq bunu. Deməli, doymuş karbon turşusunun kalsium dozunun ümumi formunu belədir. CnH2n+1 COO axırında H yazmıram, çünki bunun kalsiumdan dozundan quraşdıracaq. Kalsiumda valentli 2-də axı bunun indeksini 2 düşür. Hə, i̇ndi bizə deyir ki, kalsium duzunun 63,2 qramını yazıram 63, tam tənasübdür. 12 qramında 16 qram kalsium var. 16-dırsa, indi keçir, bu ümumi formulun emirin yazıq ki, bəs onda da nə qədər kalsium var? 40. İndi bu emir nədir? Onu hesablayaq. Deməli, içərdə 14 em var, 2-yə vuranda olacaq 28 em.
İçəridə CO2 44, tabi 45 var. 2'ye vuranda olacaq 90. 90 üstündə 40 gələndə 130. 28'in üstündə gəl 130'un içində də 40 gram kalsium var. Tənasibimiz oldu bu. Buradan əvvəlcə 28'in üstündə gəl 130 bərabərdir. 63 zamanda içini vururuq 40'a, bölürük 16'ya. Elə bir 632'ni 4'e xısır gedəndə bu da məxrəzə 4 qalacaq. 158 qalacaq. Deməli 28 n ilə bərabər 158-dən 130-un çıxanda 28 n ilə bərabərdir 1-ə. N-i tapdıq 1. N-i 1 tapdıqsa bu formula qoyana yerin olacaq CH3COOH. Deməli turşu buymuş. Yəni Y variantı. 139-un sualı cavab olacaq Y variantı. 140-cı sualda da eyni ilə bunun kimidir. Sadəcə 26-ya 8, yəni bunu dəyişirik 26-ya 8 isə yenə bu 28-in üstə gəlir 130-a da 40. Yəni belə yazıb buradan tapırıq. 141-ci sualda nə deyir? X üstə gəlmiş o alınıb Y. Y-in üstünə burada gümüş 2 oldu, 2-ni yazmaq unutublar. Gümüş 2 oldu, amoniakda məhlul buradan da alınıb Z. İndi X-in üstünə Z gələndə H müsbət buradan alınır, yəni turş mühitdə alınır, T ilə H2O. Belə deyək də, aldehid misoy ilə girir də reaksiya. Aldehid, spirt daha doğrusu sözü istəyirəm. Spirt misoy ilə reaksiya girir, bir atom spirt. Alınır aldehid. Aldehid oksidləşir, alınır karbon turşusu. Deməli, sözlə yazıram ki, 141. Yazırım 2-z, Y, Z. T lazım deyir bizə. T də mürəkkəb efirdir, ya da yazmıram. X burada spirtdir, spirt. Y burada spirt oksidləşir, nə alınır? Y aldehid. Y-ə yazıram aldehid. Aldehid də oksidləşir, alınır Z karbon turşusu. Yazıram turşu. Bizə nəyi verib? Bizə verib üzvü maddələr Z, Y. Z-in bir karbon atomunun hibrid orbitallarının sayı N. Y-inki də 7. Y-də 7. Y nədir? Turşu. Turşu da 7 dənə hibrid orbital. Turşu bilirik ki, mütləq yəni bu karboksil qrupu var. Hibridi də SP2-dir. SP2-dən də bundan da 3-ü çıxır. 7 olması üçün deməli burada bir dənə də CH3-ü var imiş ki, bu da SP3-dür. 4 də bundan çıxır. 4 ilə 3-ün cəmi həqiqətən 7 eləyir. Deməli turşumuz bu turşudur. Turşuda 2 karbon varsa aldehiddə də 2 karbon var. Bu da bu aldehiddə deməli belə olacaq. CH3CO H, spirtimiz də 2 karbonlu spirt, yəni C2H5OH. Maddələr buymuş deməli. Hə, indi baxaq görək, bizdən də Z, Z nədir burada dedik? Z turşudur. Hə, Z-i verib, yox, Y-i verib. Bizə Y-i vermişdi, 7. Bizə verdiyi Y idi, aldehid idi. Aldehid idisə, aldehiddə ilə həminki qaydada. Yəni, burada olacaq SP2, bu da SP3, SP3, 3 burada, 4 burada, yəni cəmi 7. Eynidir, turşunun aldehidin hibrid orbitallarının sayı eyni olur. Deməli, burada 7-dirsə, Z turşuda da 7-dir. İndi də Z-də eyni. Eyni biz, deyir, karbon atomları hibrid orbitallarının sayı, hə, en 7-dir, enin 7 olduğunu biz bildik. En bərabərdir 7-yə, bərabərdə xabırlardır. Amma mən birinci səhv elədim də, o aldehidi deyirdi, mən turşuda tapdım. Amma bərabərdir, turşuda 7-dirsə, karbon aldehidi 7-dirsə, turşuda da 7-dir. Eynidir sayıları, birini də tapıb, digərini deyiləmək olar. Amma bizdən indi hibrid orbital yox. Bizə deyir ki, Z maddəsində hidrogen atom sayılməkdir. Z maddəsi turşuda hidrogen atom neçədir? 3-dən 1-in cəmi 4. Bu 7-dən biz 4-ü necə ala bilərik? 7-dən 3-ün çıxsa alarıqmı? Deməli, n çıxılsın 3. Yəni, bu hidrogen atomu sayın görsən. Yəni, 7 çıxılsın 3 bərabərdir 4 hidrogenə. Turşuda 4 hidrogen var axı. Yəni, cavab olacaq n çıxılsın 3. 141-ci sualda n çıxılsın 3. A variantı. Sonra keçik 142-ci suala. Deməli, burada deyir ki, reaksiya daxil olan maddələr CH3OH ilə görək hansı reaksiyalardır, hansı reaksiyalardan turşu alınır. CH3OH-ın üstündə CO gələndə alınır CH3COOH, sirkiyyat turşusu. Birincidən alınacaq. CH3OH-ın oksigenlə katalizatın iştirakında reaksiyasından buradan turşu alınır, qarşıqat turşusu ikincidən də alınır.
CH3 OH gümüş çoyuna reaksiyaya girmir. C4 H10 butan CO ile reaksiyaya girmir. C4 H10 oksijen ile reaksiyasından, bəli, butan oksijenləşməsi reaksiyası, senayide sirkiyat turşusunu alma reaksiyası, sirkiyat turşusu alınır. Deməli 1, 2, 5. 6-cı da C4 H10 gümüş çoyuna reaksiyaya girmir. Cevab olacaq 1, 2, 5. Yəni D variantı. 143-cü sualda da qarşıqa turşusu, bir də qarşıqa aldehid üçün ümumi olan nədir? Gümüş yüzü reaksiyası vermələri, bəli, həm turşu da aldehid qrupu olduğuna görə, həm də ki aldehiddir, gümüş yüzü reaksiyalarına girirlər də. Molekullarının piraptilərinin sayı, bəli, hər ikisində bir dənə piraptə var. COOH qrupu bunda var, COH qrupu bunda var. Hər ikisində bir dənə iki qat rabitə var, bir dənə piraptə var. Karbon atomu seçmə dərəcəsi, xeyr, bu artıq fərqlidir. Aqregatları yenə fərqlidir. Qarşıqa turşusu mayedir, qarşıqa aldehid isə qaz halındadır. Ona görə ümumi olan 1 və 2, yəni B variantıdır.